Hamı bilməlidir ki, gününün bir hissəsini fəal surətdə siyasətə qanun çərçivəsində həsr etməlidir. Heç nə olmayan adamlar nədən qorxur? Mən anlaya bilmirəm. Taksi sürücüsü bu günləri həyatın ən çətin şəraitində yaşayan adamlardır. Bu günləri Azərbaycana xaotik şəkildə gəlmiş şirkətlər Azərbaycanda taksi sürücülərini məhvə sürükləyirlər. Qardaşım, misal üçün şəhərin mərkəzindən mikrorayona yol pulu 2 manat 30 qəpik ola bilməz. 2 manat 70 qəpik ola bilməz. Bəzi mən bahalanmanın tərəfdarı deyiləm, amma maşının amortizasiyası, nəqliyyat vasitələrinin yandırdığı yanacaq, texniki xidmət. Texniki xidmət, onların şirkətə ödədiyi pul, illik rüsumlar. 2 manat 70 qəpik ola bilməz. Siz haqlarımız uğrunda mübarizə aparmayanda sizi istismar eləyəməyə gələcəklər. Mən demişəm taksi sferasında erməni də gəlib burada pul qazanır. Sizi istismar eləyir. Hakimiyyətdə olan bir erməni ilə iş birliyinə girir. Alır lisensiyanı burada başımıza oyun açır. Niyə? Çünki vətəndaş etinasızdır. Taksi sürücüsü etinasızdır. Müəllim etinasızdır. Həkim etinasızdır talleyinə. Gəlin qoşulun siyasətə, gəlin qoşulun o dinc mübarizəyə. Mən sizi küçəyə səsləmirəm, mən sizi qarşılığa səsləmirəm. Mən qanunsuz fəaliyyətin əleyhinə olan adamam. Amma mən görəndə ki, insanlar bu prosesdən kənarda dururlar. Mən sizə kömək edə bilmirəm. Mənim yalnız gücüm danışmağa çatır. Riskə girirəm. Bu hökumətin neqativini öz üzərimə çəkirəm. Sizə lazım olanda hamısını deyirəm. Qərar çıxarmaq sizin hüququzdur. Qərar çıxartmaq vətəndaşın hüququdur. Vətəndaş prosesdə fəal olacaqsa hakimiyyət qorxacaq. Hakimiyyət çəkinəcək, dəyişikliyə gedəcək, islahata gedəcək, düzəlişə gedəcək, kadrları təyin edəndə baxacaq. Bugün deyir ki, müqavimət yoxdur. Mən niyə etməliyəm bunu? Ona görə də məntiq var. Bu məntiqin yeganə izahı insanların siyasi fəaliyyətə qoşulmasından keçir. Elə taksi dediksə, mən bir reklam da eləyim özümü. Bu Miraq Medianın efirində əziz tamaşaçılar kimi izləməyibsə, mənim yeni şeirim işığınızı görüb və taksi sürücülərinə aiddir. Əslində bu bir belə deyim, acınacaqlı bir durumdur ki, Azərbaycanda demək olar ki, əksər insanlar taksi fəaliyyəti ilə məşğuldur. Müəllimi olsun, həkimi olsun, işdən sonra taksi fəaliyyəti ilə məşğullar və mən bunu belə deyim, şeirimdə canlandırmağa çalışdım. Baxın, fikirləriniz mənim üçün önəmlidir. Əmən və buyurun, nəsə deyirsiniz? Çox uğurlu dalını bu şeir. Mən baxmışam ona. Təşəkkür edirəm. Tamaşaçılarımıza da tövsiyə edirəm, baxsınlar. Və